Ermənistan Prezident Administrasiyası Prezident Armen Sarkisyanın ötən ilin noyabrında Bakıda səfərdə olması barədə iddialarla bağlı açıqlama yayıb. Erməni kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, açıqlamada Sarkisyanın Bakıya səfəri barədə məlumatlar təksib olunub. Stat. Bəzi kütləvi informasiya vasitələri orqanlarında güya Armen Sarkisyanın noyabrın 17-sində Bakıda olduğu barədə xəbərlər yayılıb. Bu, açıq yalan və dezinformasiyadır. Prezident nə həmin gün, nə də digər günlərdə Bakıda olmuyor. Statın sonu. Qeyd edək ki, daha öncə İravunk qazeti Makedoniyanın Ermənistandakı fəxri konsulu Araik Sarkisyana istinadən məlumat yayıb ki, Sarkisyan noyabrın 17-sində Bakıda səfərdə olub. Prezidentdən soruşun, noyabrın 17-sində Bakıda nə edirdi deyə Araik Sarkisyan sual verib.